Tizana Terenzi firmasıdır, çirçədir, növü çirçədir, lüks keyfiyyətdir, qalıcılığı 2-3 gündür. Bula əsasən xanımlar üçün nəzərdə tutulmuşdur. Ətrin yayıcılığı, şedevrlığı, şelfi, hər bir şey parfümün uyğun olduğu şəkildə qalıcılığı hətta 4-5 günə qədər qalxır. Ətir digər ətirlərlə də qarşıma girə bilir və qarşıma girdiyi ətirlər Ricardo Verón'dur, məsəl üçün. Həmin ətirlərdə də afrodiziyak yaradır, yəni yayıcılıq yaradır. İnsan bədənində 2 gün, paltarda isə 4 günə kimi, 5 günə kimi qalıcılıq yaradır. Tək ki, Ricardo Verón'la yox, hətta Aventus'la, Grid Aventus'la, Sespiro'yla, sonra nə var buna uyğun, sonra Golden Secret'lə, onlarla, tüm ətirlərlə daha çox uyğunluq tuta bilir. Bu da həmin firmanın Tiziano Terenzi Gumin duxusudur. Bu duxu biraz tündləşdirilmiş variantıdır. Şirinliyi yoxdur. Ümumiyyətlə, uyğunluğu bundan ibarətdir ki, bunun yayıcılığı daha çoxdur digər olan növündən. Lüks keyfiyyətdir. Digər ətirlərlə də bu da qalıcılıq qarşıma girə bilir. Yəni, bu qədər. Görün, bir vaxtlar qadığın olunmuş ətir idi. Bunun afrodizyak tərsibi yayıcılığı çox güclü olduğu üçün insan beynində qarışıqlıqlar yaradır. O baxımdan da, yəni, müəyyən bir müddət ərzində Ricardo Verón qadığın olunmuş ətir kimi hesab olunurdu. Bunun iyi sərini idi, qoxusu yayıcıdır. Hər bir qarışımla girə bilir. Əsasən son zamanlar dəbdə olan Megamarla daha çox qarşıma uyğun olur, bəyənilir. Və bunu da əsasən isti ölkələrdə sadəcə özünü vurmaq şərti ilə qalıcılığını müəyyən qoxularla uyğunlaşdırıb yayıcılıq qabiliyyətini artırmaq olur. Digər ətir isə Louis Vuitton Lemonsaitdir. Bu da gündəmdə sözünü deyən ətirdir. Bunun da qarşımı notları tam uyğun şəkildədir. Ümumiyyətlə, bir şey demək olar ki, bu Lemonsaitdə özəlliyi bundan ibarət ki, insan dərisində və paltarda eyni qalıcılığa malikdir, yəni 3 gün, 4 gün. Bunun digər özəllikləri də var, onları da istəsəz sosial şəbəkələrdən məlumat ala bilərsiniz. Şinliyyat mağazası, Carvan Sidret Səhət Mədiyası, Şinliyyat Bazarı, Sıra 10-11'in arası, Korpus 2 mağaza, 118 aylı mağazadır, yəni çəkiliş elədi. Best parfum. Best parfum. Mağazanın içərisində. Heç bir şey.